Ölkəmizdə heyvanların cins tərkibinin yaxşılaşdırılması istiqamətində addımlar atılır. Daha doğrusu atılan addımlar da öz nəticəsini verib. Xaricdən gətirilən törədici cins buğalar daha güclü və məhsuldar heyvanların alınmasına şərait yaradıb. 5 ildir məşğuluq, 5 ildə 5 baş götürmüşəm. Həkimi çağırıram, gəlir, suyunu mayalayır. Özüm saxlayıb becərim də. Məqsədim də odur ki, cinsləşdirmək yerli heyvanları. Üstündə də, ətində də çox fərq eləyir. Süni mayalanma tədbirləri təsərrüfatçıların işinə yarayıb. Məsələn, kürdəmirli fermerlər bunun bəhrəsini görüb. Bu il təkcə kürdəmirdə süni şəkildə mayalandırılan 1970 baş iri buynuzlu heyvandan 640 baş cins bal alınıb. Təsərrüfatçılar bildirir ki, bu yolla alınan balalar yerli cinslərdən fərqli olaraq daha məhsuldardır. Çəkisi tez artır. Süni mayalanma mütəxəssislərinin sözlərinə görə, bir yaşda olan erkək buzov 180-200 kiloqram təmiz ət vermək qabiliyyətindədir. Süni mayalandırmadan doğulan hər bir balaya görə fermerlərə 100 manat subsidiyanın verilməsi bu sahəyə marağı artırıb. İndi artıq həmin subsidiyanın hesabına vətəndaşlar üçün bu süni mayalanma işi, heyvanların süni mayalandırılması tam dövlət tərəfindən maliyyələşdirilir. Çünki onların çəkdiyi xərclər subsidiya şəklində artıqlaması ilə, 2 qat, 3 qat artığı ilə vətəndaşa qaytarılır. Yəni burada vətəndaş heç nə itirmir. Həm cins heyvan əldə eləyir, həm də üstündə dövlətdən subsidiya alır. Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Murtuzəli Hacıyev deyir ki, artıq Qafqazda ən böyük yeni süni mayalanma mərkəzi Göygöl rayonunda yaradılıb. Mərkəz daha yüksək nəticələr əldə etməyə imkan verəcək. Ət və süd istehsalı artacaq. Həmin mərkəzə Avstriya və Almaniyadan 28 baş törədici buğalar və eyni zamanda İran İslam Respublikasından deməli cins camış cinsləri gətirilmişdir ki, bu da son nəticədə qeyd etdiyim kimi süni mayalanma yolu ilə heyvanların cins tərkibinin yaxşılaşdırılmasına və son nəticədə biz deməli heyvanlarda məhsulların istehsalının artırmasına və ölkə əhalisinin bu məhsullara olan tələbatının daxili istehsal hesabına ödənilməsinə xidmət edir. Nazirlikdən verilən məlumata görə bu günə qədər süni mayalanma yolu ilə 40 min başdan yuxarı buzov əldə olunub. Bundan əlavə iri buynuzluların cins tərkibinin yaxşılaşdırılması məqsədi ilə xaricdən 25.950 başdan çox heyvan gətirilərək lizinq yolu ilə fermerlərə verilib. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir, Bakı.